Moskvada İlham Əliyevin də ilk dəfə qatıldığı Ali Avrasiya İqtisadi Şurasının iclasında Əliyev ilə Nikol Paşinyan arasında söz dəyişməsi olub. İlham Əliyevin Zəngəzur dəhlizi ifadəsini Paşinyan Ermənistana qarşı ərazi iddiası kimi şərh edib. O deyib ki, 9 noyabr bəyanatında təkcə bir dəhlizdən, Laçın dəhlizindən söhbət gedir və bu bəyanata istinad edib Zəngəzur dəhlizindən danışmaq olmaz. O Azərbaycanı Laçın dəhlizini bloklamaqla 9 noyabr bəyanatını pozmaqda ittiham edib. Вы сказали Лачинская дорога. Согласно трёхстороннему нашему заявлению, Лачинской дороги не существует. Существует Лачинский коридор. Пашинян həmçinin ölkəsinin regional kommunikasiya xəttlərinin açılmasına hazır olduğunu dilə gətirib. С другой стороны, хочу подтвердить готовность Республики Армении к разблокировке всех транспортных и экономических связей в регионе. Əliyev isə cavabında bu iddianı ittiham adlandırıb və əlavə edib. Дороги Лачин-Ханкенди, то она открыта. На границе между Арменией и Азербайджаном, которую вы признаете, установлен погранично-пропускной пункт в соответствии со всеми международными нормами. Этот погранично-пропускной пункт находится в 20 метрах от поста российского миротворческого контингента. И на сегодняшний день через этот погранично-пропускной пункт жители Азербайджана армянской национальности, которые проживают в Карабахе, свободно перемещаются в сторону Армении. Әлиев Зенгезур дәхлизінің yaratılması bizim tam hakkımızdır deyərək bildirib ki, bu təşəbbüs Rusiya Federasiyası tərəfindən də dəstəklənir. Bu isə Nikol Paşinyanı təəccübləndirib. Очень интересно узнать, что Россия поддерживает тот проект, о котором вы говорили. Честно говоря, я об этом впервые слышу. Paşinyan həmçinin Laçın dəhlizinə beynəlxalq missiyanın göndərilməsini vacib hesab etdiyini deyib. Putin tərəfləri dinlədiyini deyib və bütün bunları üç tərəfli, daha sakit şəraitdə müzakirə etməyin faydalı olacağını bildirərək mübahisəni sonlandırıb. Пожалуйста, если можно, я попросил на этом остановиться.